böyle olur, sevgi. Deməli, əziz dostlar, çox maraqlı bir xəbəri istəyirəm paylaşım sizinlə. Hal-hazırda Zeynəb xanımlar Dövlət Televiziyasında yeni il çəkilişlərini hazırlaşırıq. Yeri gəlmişkən 2020-ci ildə də çox gözəl layihələrimiz var. Amma bu iki gənc cavanımız, bax, xanımımız, bəyimiz, Zeynəb xanımın o qədər sevgisi var ki, bax, həyəcandan mən də belə birtəhər olmaya danışa bilmirəm. Öz soyadları nədir bilmirəm, heç onu soruşa bilmədim. Amma soyadları dəyişiblər. Xanlarova götürürlər. Xanlarov və Xanlarova. Yəni bu da sevginin çox gözəl bir nümunəsidir. Çox mən hər şey görmüşdüm. Fanat komünün oxşayır, güllər, çiçəklər. Yəni məhəbbətin əsər bilinməsi, amma soyadın dəyişməyi də ondan Zeynəb xanım. Xoşbəxt insansız sizi belə sevirəm. Mən misal üçün nə qədər sevsəm də kimisə familiyamı dəyişmərəm. Gör bunlarda məhəbbətə bax, sevgiyə bax. Valla mən çox xoş olur. Bax, onun üçün yaşayıram da həyatda. Mən 5-6 nəfərsin yaşamıram. Ancaq yaşayıram bax belə. Canlanmaz. Belə gəncliyim üçün. Belə gələcəyim üçün. Sağ olun. Sağ olun. Sağ olun. Allah sizi var olsun. Dostlar sağ olun. Çok sağ olun. Bayramınız mübarək olsun. Dedim familiyalarını dəyişin. Xanlar oldu. Xanlar oldu. Xanlar oldu. Ben neydi soyadınız? Qasımov. Qasımov. Cabbarova, Qasımov. Əhsən da, özün bitdiyi yer. Bu məhəbbətdir, bak. Belə sevgiyə. Əhsən. Sağ olun, oğlum. Mən ilk dəfə görürəm.